Azerbaijan Technological University, Department of Foreign Languages, Senior Teacher Aliyə Pənahova. Subject: Business English for Tourism and Hospitality. Good morning, everybody. Our today's lesson is Regulations, Research and Development in Tourism. We shall work at text B. The study of the tourist market, or the tourist route. Bugün biz ikinci mətni keçəcəyik sizdən. Turist bazarının və turist marşrutların tədqiqatı. This is the plan of our lesson. Vocabulary, work with vocabulary, reading and translating the text, consolidation of the text comprehension, and listening practice. Gördüğünüz bugünkü dersimizin planıdır. Biz sizinlə əvvəlcə lüğəti öyrənəcəyik, sonra lüğət ətrafında işləyəcəyik, mətni oxuyub tərcümə edəcəyik, mətnin bərkitməsini sual-cavabla keçirəcəyik və dərsin sonunda yenidən dinləmək praktikasını, listening practice keçirəcəyik. Here are some words which may be difficult or unknown to you. Budur bir neçə söz, hansılar ki sizə ola bilsin ki, tanış olmasın. Listen and repeat after me and remember their translation. Dinləyin, ardımca təkrar edin və tərcüməsinə fikir verib yadınızda saxlayın. Currently, stimulate, enormous, welfare, enormous potential, routes were identified, auxiliary, considerable appeal, contribute, promotion, competitiveness. Now listen once again, please. Currently, stimulate, welfare, enormous potential, routes were identified, auxiliary, considerable appeal, contribute, promotion, competitiveness. Sözləri bir neçə dəfəni oxuyub yadınızda saxlayın. And now let's consolidate the vocabulary. Gəlin indi keçdiyimiz lüğəti bərkidək və təzə sözlərlə cümlə quraq və yaxud cümlə tapaq mətnində. Altından xətt çəkilmiş sözləri çalışın, mətnindən o cümlələri, bu sözlərlə olan cümlələri tapın. Stimulates, welfare, stimullaşdırmaq, rifah. Tourism stimulates the local economy, increases welfare. Enormous potential, büyük potansiyel. Mətnində tapın. Azerbaijan has enormous potential for the development of the tourist industry. Tourist routes were identified. Auxiliary.
marşrutlar müəyyən edildi. Auxiliary, köməkçi. 7 tourist routes were identified in Azerbaijan regions. 4 of these routes are basic and 3 are auxiliary. Contribute to the promotion. İnkişafına kömək etmək. Such routes contribute to the promotion of our regions at the international level. Beynəlxalq səviyyədə irəli getməyə kömək edir. Competitiveness. Rəqabət aparma imkanı. To ensure the competitiveness of the Azerbaijani tourism industry, it is necessary to develop medical tourism. To ensure the competitiveness of the Azerbaijani tourism industry, it is necessary to develop medical tourism. And now let's read and translate the text. Open your books at page 23. Text B. The study of the tourist market, the tourist route. Turist bazarının tədqiqatı, turist marşrutları. Currently, tourism is considered as an industry that stimulates the local economy, increases welfare, and affects the quality and standard of living of the population. Hal-hazırda turizm yerli iqtisadiyyatı stimullaşdıran, rifahı artıran və əhalinin yaşayış keyfiyyətinə təsir göstərən sahə kimi hesab olunur. Therefore, the creation of a favorable image of a particular region in the tourist market becomes particularly relevant. Buna görə, turizm bazarında müəyyən bir bölgənin əlverişli görüntüsünü yaradılması xüsusilə aktualdır. Today, a wide variety of tourism types, including cultural, health, ski, sports, business, ecological, hunting, and beach are practiced in Azerbaijan. Bugün müxtəlif turizm növləri, o cümlədən mədəniyyət, səhiyyə, xizək, idman, biznes, ekoloji, ovçuluq və çimərlik kimi növlər Azərbaycanda tətbiq olunur. Azerbaijan, with its ancient history, rich culture, and traditional hospitality, has enormous potential for the development of the tourism industry. Qədim tarixi, zəngin mədəniyyəti və ənənəvi qonaqpərvərliyi ilə Azərbaycan turizm sənayesinin inkişafı üçün çox böyük potensiala malikdir. Currently, a number of measures are being taken to increase the number of tourist routes and further improvement of the quality of tourist services. Hazırda turist marşrutlarının sayını artırılması və turistik xidmətlərin keyfiyyətinin daha da yaxşılaşdırılması üçün bir sıra tədbirlər görülür. One of the most important measures in the direction of tourism development in Azerbaijan is the integration of the tourist industry of Azerbaijan into the global tourism market through domestic, foreign,
and cultural tourism routes. Azərbaycanda turizmin inkişafı istiqamətində ən vacib tədbirlərdən biri də daxili, xarici və mədəni turizm marşrutları vasitəsilə Azərbaycanın turizm sənayesinin qlobal turizm bazarına inteqrasiyasıdır. In order to popularize domestic tourism in 2003, 7 tourist routes were identified in the regions. 4 of these routes are basic and 3 are auxiliary. 2003-cü ildə daxili turizmin populyarlaşdırılması məqsədi ilə bölgələrdə 7 turist marşrutu müəyyən edilmişdir. Bu marşrutlardan 4'ü əsas, 3'ü də köməkçi. The main routes are Baku-Xaçmaz, Baku-Balakən, Baku-Astara, and Baku-Qazax. And auxiliary routes are Baku-Abşeron Peninsula, Baku-Nagorno-Karabağ, and Baku-Naxçıvan. Əsas marşrutlar Bakı-Xaçmaz, Bakı-Balakən, Bakı-Astara və Bakı-Qazax. Köməkçi marşrutlar isə Bakı-Abşeron yarımadası, Bakı-Dağlıq Qarabağ və Bakı-Naxçıvan. Archaeological tours, horse riding, outdoor safaris, and carpet weaving tours that exist in the country have considerable appeal in the eyes of tourists. Ölkədə mövcud olan arxeoloji turlar, at minmə, avto səyahətlər və xalçaçılıq turları turistlərin diqqətini cəlb edir. Alexander Dumas in the Caucasus, Wine, Culture and Tourist Exchange, The Great Silk Road, German settlements in Azerbaijan, and European root Jewish heritage contribute to the promotion of our regions at the international level. Alexander Dumas Qafqazda şərab, mədəniyyət və turist mübadiləsi, Böyük İpək yolu, Azərbaycandakı Alman yaşayış məntəqələri və Yahudi irsi Avropa marşrutu kimi turlar bölgələrimizi beynəlxalq səviyyədə tanıdılmasına kömək edir. In the process of forming the state policy to ensure the competitiveness of the Azerbaijani tourism industry, it is necessary to develop medical tourism, update the existing network of resorts in the Abşeron Peninsula, the regions of Gəncə, Hacıkənd, Göygöl, Naftalan. Azərbaycan turizm sənayesinin rəqabət qabiliyyətini təmin etmək üçün dövlət siyasətinin formalaşdırılması prosesində tibbi turizmin inkişaf etdirmək, Abşeron yarımadasında Gəncə, Hacıkənd, Göygöl, Naftalan bölgələrində mövcud kurort şəbəkəsini yeniləmək lazımdır. Biz bu mətni sizinlə tam tərcümə etdik. Yəqin ki, tərcüməni də başa düşdünüz və sözləri tanıdınız, öyrəndiniz, o oxunuşunu bildiniz və evdə onu bir daha oxuyun, bərkidin, yəni tərcümələrində öyrənin. İndi isə bu mətnin mənasını tam başa düşməyinizi yoxlamaqdan ötürü sizə bir neçə sual verəcəm, sual cavab edəcəyik. Və onu demək istəyirəm ki, mən istəyərdim ki, siz bu sualların cavabını bir mətn şəklində yazasınız və o da
keçdiyimiz mətnin qısa məzmununu bildirəcək, qısa və əsas məzmununu və onu, yəni o məzmunu mənə ingilis dilində sonra danışa biləsiniz. Listen to the questions. I'll translate them for you to make it easier. Mən sualları sizdən ötürü tərcümə edəcəm ki, siz onları daha aydın başa düşəsiniz. How does the tourist influence the local economy? Yerli iqtisadiyyata turizm necə təsir edir? What kinds of tourism are practiced in Azerbaijan? Azərbaycanda hansı turizm növləri tətbiq olunur? How many tourist routes were identified in the regions of Azerbaijan? Azərbaycanın bölgələrində neçə turist marşrutu müəyyən edilir? What routes contribute to the promotion of our regions at the international level? Hansı marşrutlar bölgələrimizin beynəlxalq səviyyədə tanıdılmasına kömək edir? What regions of Azerbaijan medical tourism can be developed in? Azərbaycanın hansı bölgələrində tibbi ya səhiyyə turizmi inkişaf etdirmək olar? And now the last stage of our lesson, listening practice. Now listen to the dialogue. Listen to it several times and try to reproduce it. Diqqətli dinləyin. Dinləyin və eyni zamanda oxuyun. Onun tələffüzünü, onun oxunuşunu tam çalışın, oxşadın. Can you help me figure out how to get a passport? The Automobile Club can provide you with an application. Where can I turn my application in? You need to go to a passport agency in your town. They will help you process it. How can I find which place to take it to? You can check in your phone book. What else do I need to bring? If you go online, the site will provide a detailed list of what you need to bring. Do I need to do anything special to get a visa? You must contact the consulate of the country that you wish. And now your home task. This is your home task. What you should do. So, learn the vocabulary to the text. Lüğəti öyrənirsiniz. Read and translate the text. Oxuyursunuz və tərcümə edirsiniz. Answer the questions to the text and give short summary of the text. Mətnin suallarına cavab verin və mətnin qısa məzmununu danışın. Practice listening dialogue over 602 and be ready to reproduce it. Dialoqu dinləyin bir neçə dəfə və onu danışmağa hazır olun. So, our lesson is over. That's all for today. Thank you. Goodbye. Stay at home.